24 il əvvəl də atəş səsləri eşidilirdi. Həmin atəş səsləri bir kəndin faciəsindən danışırdı. Dağlıq Qarabağ müharibəsindən. Və ard-arda itirilən torpaqlar 24 il əvvəl təməli qoyulan uğursuzluğun ardı oldu. Qazaxın Bağanıs Ayrım kəndi 24 il əvvəl qəsb olunmaqla işğal olunan ilk kənd kimi tarixə düşdü. 24 il bundan əvvəl 1990-cı ilin mart ayının 24-də Qazax rayonunun Bağanıs Ayrım kəndi Ermənistan ordusu tərəfindən işğal olunub. Elan olunmamış müharibəni törədən qarşı tərəfin planlaşdırılmamış hücumu 23-dən başlayaraq 24-ü səhər saatlarına qədər davam etsə də nəticədə kənd işğal olunub. Bu işğal zamanı kəndin bir körpü olmaqla 7 sakinin üzərinə benzin tökülərək yandırılıb. Bununla da Bağanıs Ayrım Ermənistanın işğal etdiyi ilk Azərbaycan kəndi kimi tarixə düşüb. İşğal zamanı Bağanıs Ayrım kəndinin əli silahsız, günahsız əhalisinə qarşı tarixdə görünməmiş divan tutulub. 10 nəfər dünyasını dəyişib. 15 nəfərdən çox insan yaralanıb. 120-dən çox evi olan kənd talan olunub. Əhalinin kənddən çıxara bilmədiyi ev əşyaları və malqara ermənilər tərəfindən mənimsənilib. Kəndi güllədən keçirməklə kifayətlənməyən ordu öldürdüyü insanların meyitlərini üst-üstə yığaraq benzin töküb yandırıb. Kadrda gördüyünüz bu cəsədlər bir ailənin 500-üdür. İşğal zamanı yaxınlarını itirən 80 yaşlı yoloğlu Həsanov deyir ki, əli yalın qalan cəmaat düşmənin qəfil hücumuna məruz qaldığından başını itirmişdi. Bizim köməyimizə gələn olmadı. Heç bir yerdən. İki dənə milisiyaydı. Onun da birini vurdular. Biri də bizim o gözdəkçilərlə, uşaqlarla barabar o yananlara dedilər ki, çıx erməni sizi yandıracaq. Gedi erməni bizə dəyməz. Öyle o formu yedisini də yolda vurdular, öydə vurdular. Bir-birinin belinə yığdılar da damda od verdilər. 1990-cı ilin mart ayında baş verən bu faciənin səbəblərindən biri də kənd sakinlərində olan silahların o vaxtki hakimiyyət tərəfindən yığılmasıydı. O dövrdə könüllülərdən ibarət dəstənin bölük komandiri Fazil Əliyev ermənilərin işğalında rusların da fəallığını xüsusi qeyd edir. Həmin gün 15 nəfər adamı götürür, döyüşçülər könüllüdür və dəstəsinin uşaqlarından götürür, Bağanıs Ayrımə getdik. Gedən zamanı şahid oldum ki, ruslar və ermənilər bircə bir şəkildə Bağanıs Ayrımə uzuma keçib, artıq kəndin baş dəstəsindən evləri və qoca, qari və kişi Dadaşı yandırmışdı. 24 mart Bağanıs Ayrım sakinlərinin yaddaşlarından silinməyəcək bir tarixə çevrilib. 1990-cı ildə işğaldan sonra Bağanıs Ayrımın 600 nəfər sakini rayon mərkəzində müvəqqəti sığınacaqlarda təmin olunub. Sakinlər həmin torpaqlara qayıtmaları gününü səbirsizliklə gözləyirlər. Vüqar Əliyev, Vasif Vaqifoğlu, Rəşad Əli İskəndarov, Space Qazax.